Yani bu kadar mı matahtı? Yani Rüstem Usubov bu kadar mı matahtı? Zakir Karaloğlu bu kadar mı matahtı? Azerbaycan halkının kanına yerikleyen Necmettin Sadıkov bu kadar mı matahtı? Yani Azerbaycan halkının ümummilli kızığını toplamış adamlar ne boyda gözün üstte kaşın var demeye olmuyor. Niye olmuyor? Biz ülkeni xilas eləyə bilməliyiz, tamşaçılar. Xilas eləyəciksə, bu ölkə bizim ölkə olacaq. Xilas eləməyəciksə, ölkə bizdən gedəcək. Biz də ölkədən gedəcək. Biz ölkədən getsək, ölkə yoxdur. Ölkə bizdən getsə, yenə yoxdur. Azərbaycana başqa bir millət mi gətirib yerləşdirmək planı var? Mənim içimə getdikcə o dolur. Bizim o məlumatlarımız var. Hansı milletlerin, hansı dövlətlerde çok daha rahat yaşadığını biz bilirik. O dövlətleri özünə yurt hesab elədiklerini bilirik. Ama bu planı icraata koymak olmaz. Ve ben ülkenin zirvesinden reaksiya gözlüyorum. Ülkenin zirvesi meseleleri geniş müşavirələr şeklinde təhlil etmelidir. Ve çıkış yolu göstermelidir. Bu planı icraata koymak olmaz. Bizim o məlumatlarımız var. Hansı milletlerin, hansı dövlətlerde çok daha rahat yaşadığını biz bilirik. O dövlətleri özünə yurt hesab elədiklerini bilirik. Ama bu planı icraata koymak olmaz. Ve ben ülkenin zirvesinden reaksiyonu ölkə bizden gidecek. Biz de ülkeden gidecek. Biz ülkeden geçsək ölkə yoxdur. Ölkə bizden geçsək yine yoxdur. Ben bunu təkrar-təkrar səsləndirirəm ki, hər biriniz başa düşəsiz, duyasız, dərk edəsiz ki, nə mesaj verir belə? Əslən vətənlər, hatırladınız? 29 iyun 98-ci ildə mən həbs sonlanda, son sözümdə, məhkəmədə demişəm bunu. Bizi buradan götürmək istəyirlər. Hatırladınız yoxsa yox? Hatırladınız mı? Ben bunu demiştim axı. Düz 29 iyun 1998-ci ildə. Bunu ben demiştim. Dövlət, belə bir tarih bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlil, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, bu edərəm. 20-ci əsrin axırında Azərbaycanda belə olur. Mən hələ elə bir dövlət, elə bir tarih bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlil, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, bu edərəm. 20-ci əsrin axırında Azərbaycanda belə olur. Məhkəmə yadıza düşdü. Azərbaycana başqa bir millət mi gətirib yerləşdirmək planı var? Xatırladınız o sözləri. Həmin məhkəməni məsələcə xatırladım. Bilərsiniz ki, o məhkəmədə bunu demişdim mən 98-ci ildə. 2022-ci ildə təkrar-təkrar Əvəz Zeynallı sizin ürəyinizdə, beyninizə, qəlbinizə bu fikirləri yerləşdirmək istəyir. Eşitdiniz mi? Bir də eşidin. Lütfen. Mənim içimə getdikcə o dolur. Bizim o məlumatlarımız var. Hansı milletlerin, hansı dövlətlerde çok daha rahat yaşadığını biz bilirik. O dövlətleri özünə yurt hesab elədiklerini bilirik. Ama bu planı icraata koymak olmaz. Ve ben ülkenin zirvesinden reaksiya gözlüyorum. Ülkenin zirvesi meseleleri geniş müşavirələr şəklində təhlil etməlidir və çıxış yolu göstərməlidir. Dərin və böyük islahatlara getməlidir ki, ölkə rahat nəfəs alsın. Çətin, çətin bu ölkə rahat nəfəs alır. Əvvəl Zeynallı yuxarılardan gözləyirdi.
yuxarı döyüş rəqsasını verdi. Əvvəlcə həbs elətdirdi. Başa düşdünüz indi? Əvəzin bu çıxışı var ha. Başqa bir millətin ora köçürmək istəyirlər. Bax budur. PKK qərarını verdi ki, deyəsən bu adam sarı simə toxunmağa başlayıb. Xalqı ayaqlamağa çalışırlar. Birdən bu xalq aylar, bizim işimiz xarab olar. Danışanları susturmaq lazımdır. Əzizim vətənlər, bu çıxışa qədər, Əvəzin son çıxışlarına qədər, Əvəz ayrı-ayrı məmurlar haqqında daha dəhşətli, daha kəskin danışırdı. Gözün üstü qaşın var deyən var idi mi? Əvəz gəlib bu mövzuya çatan kimi qoydular içəri. Nə baş verdiyini bildiniz, başa düşdünüz yoxsa yox? Bu barədə biz danışmışdıq bir dəfə də, 2021-ci ildə. Generalın işarətindən sonra... Üz istəyirəm, bu deyil, yox. Budur. Yox, bu da deyil. Bugün materialımız çoxdur, dostlar. Deməli... Hansı mı? Ha, budur. O vaxtı bir neçə nəfər Kürt getdi Perevoz Azərbaycana. Böyük vəzifələrdə də orada işləyirlər. Biri mən pensiyaya çıxıbdı. Mən bir dənəsini orada milis, gələndə milis məktəbinə düzəldim. Bizim bu söhbətimiz 19 fevral 2021-də olub. 19 fevral 2021-ci. Mən faktiski ki, birinci ofisər olmuşam millətin içində. Ən birinci ofisər. Hansı ki oxuyub, zvanya almışam. Milli seçki zvanya. Qalanları sonra mənlə Naxçıvandan bir oğlan var idi. Sonra Qubatlıdan var idi. Bir nəfər də bu Hardin Kürt rayonundan idi. Sözüm onda yox. Bunlar söhbətdə dedi ki, Qarabağ zonası olacaq Krasnı Kürdistan. Bax, onda mən yadımdadır. Bu adam dedi ki, Krasnı Kürdistan. Ayrıca toq yuxusunda darı görürəm. Onu mən bilmirdim. Bunu eşitdim. Sonra mən bu Perevoz olub gedəndən sonra mən getməyəndən mən fikirləşdim. Yəqin ki, Nuri Panyak. İndi Qurban müəllim. Bu Krasnı Kürdistan demişkən, Kürtski Separatistika partiya var da burada. İranda da var, Suriyada da var. Hansı ki, Türkiyəni bombit edirlər. Türkləri görməyə gözləri yoxdur. O vaxtı siz də dediniz ki, o vaxtı bu PPK, nədir o partiyanın üzvü deyib ki, ən yaxşı dövlət bizə kömək edən Azərbaycan dövlətidir. Yox, ən yaxşı dövlət yox, bizə ən çox, ən böyük dəstə Azərbaycandan gəlib. Hə. Deməli, siz indi fikirləşin. Bu siz deyəndən sonra mənim yadıma düşdü olan şeyləri mən büyükü günə çatdırmaq istəyirəm Qurban müəllim. Bu elə belə söhbət deyil, bütün millət də qulaq asır. Mənim Kürt dostlarım var, açıq demək lazımdır. Milisiyada işləmişik, bir yerə yaşanmışıq dostlar. Mən onlara bir qram, mənim protivliyim yoxdur. İntihası mən onlara da müraciətləmək istərdim. Sən Kürtsən, nə milli dəxli yoxdur, ləzgisən, nə millətsən, sən Azərbaycanın qrardanısın. Azərbaycan millətisin. Vətəndaşısın. Bu dövlət sizin, bizim hamının dövlətidir. Nə olsun ki, məsələn, büyükü günü bu proses gedir. Gəncədə məsələ məni işləyimə görə, bildiyimə görə, Gəncədə Kürtlər o problem edirlər. Gör Gəncə zonası nə qədər yerə qalırsa, nə günə qalırsa, günlər orada Kürtlər o problem edirlər. Nədir, bizim Tastoyni Gəncəli olanlarımız yoxdur ki? Xahiş edirəm, bir şeyə diqqət edəsəniz, düzgün başa düşürsün bu. Kürt millətinin nümayəndəsi Azərbaycan vətəndaşı, Azərbaycanın prezidenti olmaq hüququ var. Nazir olmaq hüququ var, Gəncənin bələdiyyə sədri olmaq hüququ var, prokuror olmaq hüququ var, hakim olmaq hüququ var. Söhbət Azərbaycan vətəndaşı olan kürtlərdən getmir. Onlar bizim canımız, cəmimiz, qardaşlarımız, qız vermiş, qız almışıq, qovmuşuq, qovuşmuşuq bir-birinə. Bizim bugün keyfinin əvvəlində siz Şəhriyarı dinlədiniz, Şəhriyara işgəncə veriblər. Şəhriyara işgəncə veriblər. Şəhriyar şərtləndir ki, mən Kürt südənmişəm, mən satqır olmaram, kişi adamdır. Aydındır mı?
Ama onu elə günə sarıblar ki, ölümdən onu Allah qutarıb. Bu Azərbaycanda vəziyyəti yaradanlar, bu planı dizanların Kürt xalqının heç vadiyyat sadı yoxdur. Bunlar maşadırlar, onu biləsiniz. Bəzi dövlətlərin əlində Türkiyə qarşı, Türklərə qarşı, müsəlmanlara qarşı maşadılar. Bu terrorçu dəstədir bunlar. Bunun Kürt xalqının heç vadiyyat sadı yoxdur. Nə Türkiyədə, nə Azərbaycanda Kürt-Türk ayrımı yoxdur. Azərbaycanda bilirsiniz, gec-gec milli mənsubiyyətinə görə güya vəzifəyə ya irəli çəkin ya qoyulmasında belə bir şey yoxdur. Azərbaycanda indiki rejim ki var, bunlar baxmırlar sənin milli mənsubiyyəti var. Sən cinayətkarsan, yaxşı oğurla bilirsən, gəl, sən mənim adamımsan. Yəni bu mafiya, bu heç, bu dövlət deyil bu. Amma Azərbaycan dövləti, əslən vətəndə, heç bir vaxt milli mənsubiyyətinə görə heç kəs arasında fərq qoymayıbdır. Bu günləri Gəncədə bax bu qardaş danışır Şakir müəllim. O əslində məsələn rusda oxuyub deyə rusda düşünür. İfadələri Azərbaycanda bilmir doğru düzgün necə ifadə eləmək lazımdır. O demək istəmir ki, yəni Gəncəli idarə eləməlidir Gəncəni. Kürt, Gəncədə də küfr edir insan. Gəncədə yaşayan Kürt bəyəm oranın vəzifədir ki, bələdiyyənin sədri ola bilməz. İcra hakimiyyətinin nümayəndəsi ola bilər. Ola bilər. Söhbət onlardan getmir. Söhbət Heydər Əliyevin vaxtında Azərbaycana yerləşdirilmiş PKK-nın qurduğu sistemdən gedir dostlar. Bunu Azərbaycan xalqı artıq bilməlidir. Bunun adını düz qoymaq lazımdır. Biz ayrı bir mövzum olacaq. PKK-nı, Vəhabiliyi, Nursuluğu Azərbaycana kim gətirib, nə məqsədlə gətiribdir. Bunların hamısı biz eləyəcəyik sizə. Amma bu günləri istəyirəm ki, PKK ilə bağlı Azərbaycanda nə baş verir bunu bilərsiniz. Səbəb faktlardan gedir hələ ki. 19 Büyükü günü o hakimiyyəti idarə eləsinlər. Var. Demək onları buraxmırlar. Əgər onları buraxsalar, səhərsi günü, məsələn mən deyim sizə, sabahsı günü mən orada olsaydım, Xəkər Məli bir dəfə predlajen yoldu, zam upravleni, gəncə upravlenəsinin zam istəyicili. Açıq mən getmədim. Mən gördüm nə qədər korrupsiya var, açıq deyirəm. Mən asla dedim, yox, mən getmirəm. Mən bu ki, pensiyaya çıxıram, açıq demək lazımdır. Mənim o vaxtı Nəkənlik Upravleni Gəncədə Yağub uydu, mənə gəlir. Kimdir, can oğlan idi. Yəni ki, komandir, indi görürəm ki, bizim Gəncəni bütün dövlət partı Azərbaycan Kürt millətinin əlində. Çox yaxşı. Bir dəqiqə, Şakir bəy, siz o bir vacib məsələyətə oxundunuz. Həsən vətənlər, Kürtlər də Azərbaycan vətəndaşlarıdır. Onların Türklərdən heç bir fərqi yoxdur. Şəxsən məndən heç bir fərqləri yoxdur. Mən hansı hüquqlara malikəmsə, onlar da o hüquqlara malik olmalıdırlar. Bütün xalqlar, bütün etnik mənsubiyyət fərqli olanlar. Lakin burada Şakir bəyin demək istədiyi tamam başqa bir şeydir. Uzun müddətdir Gəncəbasar zonası bütövlükdə, yəni Yevlax da orada daxildir, Gəncə ətrafı rayonlar və s. Kürd əsilli cinayətkar qrupların əlindədir bütövlükdə. Bütövlükdə. Bir var ki, milliyyəti, etnik mənsubiyyəti Kürd ola, hakimiyyəti təmsil oluna. Ola icra hakimiyyətinin mavini, nəbim, hansısa rayonun rəhbəri, prakim, prokurur və s. Yox. Söhbət bundan getmir. Söhbət ondan gedir ki, Kürd əsilli, məhz Kürd əsilli adamlar əl-ələ veriblər. Bu da Kürd xalqının adiyyatı yoxdur, bu cinayətkar dəstədir belə. Ona görə Ozalan deyirdi ki, bizə ən böyük maddi maliyyə dəstək Azərbaycandan gəlir. Bu adamlar Gəncəbasar zonasının, tək ödə Gəncəbasarda yox. Naxçıvanda da eyni vəziyyətdir. Azərbaycanda da eyni vəziyyətdir. Respublikanın bir çox regionlarında eyni vəziyyətdir. Teksunlu nədir? Azərsun belə bir şirkət var ha. Azərbaycanın bütün ərzaq təchizatı dostlar bir Kürt kanalı ilə təmin olunur. Nə bax istəsələr bağlayıb Azərbaycanın adından çötürəcəklər. Bunun Kürt xalqına heç bir aidiyyəti yoxdur. Azərbaycan sırf PKK ilə qulluq edən, PKK-nı maliyyələşdirən adamların caynağına keçib. Şakir müəllim bunu demək istəyir.
Yoxsa demək istəmir ki, bunlar kürtlərin əlindədir. Yox, kürt də bizim vətəndaşdır, mənim qardaşımdır. Məndə heç bir fərq yoxdur. Amma cinahkar niyyətlə Gəncəbəsar zonası və bir çox sahələr kürt əsrli cinayətkar dəstələr tərəfindən ələ alınıb idarə olunur. Talan edilir ölkəmiz. Bu yüzden bu söhbətimiz 2020-ci fevralında olub. Və hamımız bilirsiniz ki, Gəncənin icra başçısı olan da Xanlar Vəli qardaşı Elmar ondan əvvəl Yevlaxda idi. Bütün regionu bu adamlar, bu PKK-ya qulluq edən adamlar, bunlar dəvəli, dəvəli kütlədi elə bunlara. Bütün zonanı alıb, öz dədələrin bostanı kimi nə istəyirlər onu eləyirlər. Gəncənin qeyriyyətli cavanların didərgi sarabları ölkədən. Allah Yunus Səfirovun canını sağ eləsin, Allah onun qapısını açsın. Yunus Səfirov təbii ki, qanunu pozub, təbii ki, cəzalandırılmalı idi, amma onun əməlində bunların verdiyi deməli, iddiamca da yoxdur. Ona ömürlü həbs veriblər. Əzəm vətənlər, deməli, onlarla Azərbaycan əskər və zabitinin vəhşicəsini işgəncələ öldürən, minlərlə əskər və zabitə işgəncə verdirən, haradasa 26 nəfəri bir, 31 nəfəri də dövlətə xəyanətdə qanunsuz olaraq ittiham eləyib, saxta ittihamlarla uzun müddətlə həbsə göndərən PKK nökəri Xanlar Vəliyevə vəzifə veriblər. Şans veriblər. Milyardlar qazanır adam. Yunus Səfərov ömürlük öldürmədi, öldürə bilmədi. Çox təəssüf ki, atdığına görə sadəcə olaraq ömürlük. Bunun nə demək olduğunu anlayırsınız yoxsa yox? Hə, bədbax, millət. Siz başa düşürsünüz, siz nə gözləyir? Biz nə, bir nənin içində necə təhlükə var ətrafımızda? Anlayırsınız yoxsa yox? Baxın, ne siz? Yunus Səfərov adam öldürməyib. Əksinə, onun o əsablərinə belə deyək də, hakim olmuyor. Elədiyi hərəkətə görə Gəncədə neçə adamı öldürdülər. Onun özündə ölümcül, bəlkə də Allah bir başını oynasın da biz hələ bilmirik. Onun nəticədə iki tərəf polkovnik öldü və bunun özündə də ömürlük verdilər. Yunus Səfərov neyini ki, ona ömürlük verəsiniz? Hansı maddə görə? Yüzlərlə, minlərlə Gəncəlini gecənin girib evinə qızılınmaz, hər şeyini apardılar. 200 adamı həbs elədilər. Milyonla rüşvət aldılar. Siz bunu görmürsünüz? Deməli, bu boyda adamı öldürən PKK-çıya vəzifə verirlər. Şərait yaradırlar, səlahiyyət verirlər. Haqqı müdafiə elədiyinə görə Yunus Səfərova ömürlü həbs. Heç nə eləmədiyinə baxmayaraq, İlhamastan oğluna həbs. Abid Qafara həbs. Əvvəl Zeynəli həbs. Əliyevə həbs. Bunlar hamısı, bir diqqətlə bir baxın, bu adamların hamısını, bu həbs olunan adlarını çətdiyim adamların hamısını, deməli, bir əlaməti var hamısına, belə də uyğun bir əlamət var. PKK haqqında danışdıqlarına görə. Hər vaxt ki, başlayıb onların maraqlarına ayaq basmağa, dərhal həbs elətiriblər. Böyə getməyəcək. Çünki millətin bir övlətləri var. Ağlayıram, ağlayıram, yaşasın Azərbaycan, mənim gözəl vətənim. Hamı qansın Azər Freedom'a. Qurban baba, 100 yaşa, biz səninləyik. Sənin üçün ölərəm mən, heç sən yaşa, Azərbaycan. Qarabağ bizimdir, bizim olacaq. Qarabağımı kişilər alacaq. Zəngəzur və Göycə məhəlini mən alacaq. Əhsən, eşq olsun. Eşk olsun, eşk olsun, kişi bala, oğulsan, halal olsun sana oğlum, halal olsun. Bugün özümüzde kaçıran bu məhkəməni yenə deyirəm, Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə və mən bugün özümüzde kaçıran bu məhkəməni yenə deyirəm, Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə, mən cinayət eləmişəm, mənə qarşı tədbir görür, qətiyyən. 49-cu ilə sənəd qəbul olunur beynəlxalq sənəd, genosid hər hansı millətin üzvü olduğuna görə fiziki zəhətdən məhv edilmək və yaxud da yaşadığı yeri tərk eləmək üçün iqtisadi dözümsüzlük şəraitin məruz qoyulmaqdır. Bu genosiddir. Azərbaycan kürcü buna getirməlidir, siz ölkələsi deyil.
Tezakanla köçmək istəyəndə bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk edəni deyilik. Tezakanla köçmək istəyəndə bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk edəni deyilik. Adı qorxudur İran, Türkiyə, Rusiya, Qafqazdan bu mümkün olan şeydir. Azərbaycanda kimlərsə, millətin toplum alanında, ayrı şəxsiyyətlərin fərd olaraq, qrupların qrup kimi alçalmasından, siyasi əzilməyindən, sözünü geri götürməyindən ləzzət həzz alır. Eşitiniz dostlar, həmin şeyi hörmətli Əvəz Zeynalı dediyinə görə o özünə məxsus dildə həbs elədilər. Deməli, Gəncədən yazırlar ki, Qurban bəy, Gəncə cəmaatına 2003-cü ildən bəri bəylərin qohumları deyir ki, İlham Əliyev Gəncəliləri xoşlamır. Deyə belə bir təvad aparırlar ki, İlham Əliyev Gəncəliləri xoşlamır. Sonra 96-98-ci illərdə kürdlər çıxan deməli vidində Gəncəyə gətirdilər, Türkiyədən, Suriyadan, İraqdan Gəncəyə ayaq dəyməyən yerlərə aparıb töktülər. Sonra bəylər tanından sonra bu kürdlər dedilər, bəylərin qohumu yox. Bəylər, yəni, yazanda səhvlər yazdılar, bəylər dedilər, yəni tanıyandan sonra dedilər ki, biz bəylərin qohumu yox. Azərbaycan dərsə vətəndə Şamaxıdır, Tovuzdur, Naxçıvandır, Lənkərandır, bir çox yerlərə xalqımızın xəbər olmadan, xaricdən deyənmadan kütləri götürürlər, PKK-çılar götürürlər. Dərhal, asanlaşdırmış qadda olaraq, dərhal, elə sərhədə pasportlarını verirlər, yerləşdirirlər lazım olan yerlərə. Çox təhlükəli bir vəziyyət var.